Hacı Nuran bu apariciyə elçi çıxdı. Elgizdə üzlə verilişində maraqlı məqam yaşanıb. Bu hər kəsin marağına səbəb olub. Aparıcı Hacı Nuran həmkarı Pərvane Tahir qızına tələb olduğunu bildirib. Və bu da tamaşaçıların marağına səbəb olub. Hər kəs Pərvane Tahir qızının cavabını gözləyib. Hacı Nuran belə bildirib. Hər şey Pərvane xanımdan asıdır. Qismət nədirsə olacaq. Gec ya tez deyə Hacı Nuran vurğulayıb. Pərvane isə gülərək razı olduğunu qeyd edib. Xatırladaq ki, Pərvane Tahir qızı Elgiz Əkbər ilə Elgizlə izlə verilişində aparıcılıq edir.